3 dənə körpə uşaq öydə elər yazır yesir olur. Yəni xahiş edirəm bizə kömək edin. Şikayətçi Zenfira Babayeva bildirir ki, 1997-ci ildə aldığı evi imkansızlıqdan öz adına keçirə bilməyib. 22 il keçəndən sonra evin əvvəlki sahibi gələrək ondan evi dərhal boşaltmağı tələb edib. Şikayətçi bildirir ki, müraciət etdiyi məhkəmələr onun işinə qərəzli yanaşır. 1997-ci ildə mən ev almışam. Evi öz adıma keçirə bilməmişam. Evin yiyəsi 22 ildir ki, mən orada yaşayıram. Gəlib deyir ki, evdən çıxam. 3 dənə oğlum var. Hamısı çöldələrdə qalır. Deyir ki, mən çıx girəm, bilmirəm. Bu məhkəmələr də məni qoymur. Hansı məhkəməyə verirəm, bizim xeyrimizə qərar çağırmır. Bu, öz adı ilə də yazıb ki, mən bu evi sizə satıram. Əlimizdə sübutlarımız da var. 2 nəfər də şahiddir ki, bu evi bizə satıb. Biz birinci vermişik Xəzər rayon məhkəməsinə. O Xəzər rayon məhkəməsinə heç birisi bizim məhkəməyə yaxud düzgün baxmırlar. Hansına vermişik, bizim xeyr, o birisinin xeyrinə qərar çıxardıq. Bax, indi bu deyə apellyasiya məhkəməsindən gəlirəm. 5 aydır bizi dolandırırlar. Gəl, apellyasiya məhkəməsi Xəzərə verir. Xəzər də apellyasiyaya verir. Heç birisi bir də qərar vermiş, vermədi. Bizə işıqsız qoydu, qazsız işıqsız. 3 dənə körpə uşaq öydə elər yazır yesir olur. Yəni, xahiş edirəm, bizə kömək edin. İndiyə qədər 2 dəfə Prezident aparatına getmişəm, heç birisi sözümüzə qulaq asmıyor. Hepsi işiniz bizlikdir, məhkəməlikdir. Bugün də getdim, dedi ki, bəs verirəm sizə apellyasiya məhkəməsinə, orada danışarsınız. Həftənin üçüncü günü gedər sonra danışarsınız. İndi onu gözləyirik, görək nə qərar çağıracaqlar. Valla biz qalmışıq belə üçün uşaqlar zəlil yesir olub, gəlinlərimi təqdir eləyir, nə bilim, gəlib cürbəcür sözlər deyir evin yəsi. Kanal 13 olaraq süjetdə adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.